Aziz dostlarım selam. Bugünkü videoda istəyirəm Humayun muğamının mayəsindən bir ayrı hissədə tədris edəyəm. Bu. Bunu biz bir üçlük, bir də beşliğa bölməliyik. Üçlük olur La Si Do. Mizraqlar üst dal üst. Beşlik re re do do re. Mizraqlar üst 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 re re do do re. Müta bəzək var, lal barmaq var burada. Onlara diqqət edin. Reyin üstünde. Hatta bazen dua da vururuz. Biraz çetin olur, vəli bura bir sağ güzel çıxar. La si do re, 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 do, do, re. Gördük. Dayanırıq. Sonraki cümlə. Bunu bir tane beşlik əvvəl böləq. Re, si, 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 re. Re, si, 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 re. Görürsünüz mü? Mizraqlar nə mən olur? Alt, üst, üst. Alt, üst, alt, üst, üst. Re, si, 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 re. Belə. Görürsünüz. Sonraki da idaməsi nədir? Si re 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 re. Üst, hamısı üst. Bəs. Re-də dayanırıq, sürət azalır. Sonra. Bu nə mən oldu? Si re si re re re. Mizraq ne mənə? Üst alt, üst alt, alt, alt. Sonra? Bu ne? Dore, dore, re, re. Mizraq ne mənə olur? Üst alt, üst alt, alt, alt. Yine. Sonra? Üst mizraqdır. Ancaq min üstündə bir dana lal tril var. Görürüz. Sonra yine. Dore dore re re. Üst alt üst alt alt alt. Yine həmançın dişləri eririk. Gördünüz. Həman oldu da. Olata. Sonra gəlirik fa. Burada bir dana məxsus, xas mordent vırırıq. Onu istəyirəm, sizə tozif verəm. Fa'nın üstündə bir dana mordent var. Bunu nə cür ifa edirik? Baxın. Burada bir dana üçlük eşidirik. Elə bir fasofa, fasofa, münda. Nə fərqi var? Soli lal barmağından çıxardırıq. Bak. Əvvəl fa, üst mizraq, ikinci fa da alt mizraq. Fa, fa. Fa, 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 min, min. Fa so fa mi mi mi. Burada sol lal barmağındadır. Milərdə alt mizrağına. Üst mizrağına. Həmanı midən tikrar edirik.
miyemiz la fırırız. Fa lal parmağına, ikinci midə, altımız ağına. Mi fa mi re. Bəs. Üstünde trilimiz var. Re, do, re, do da alt mizra. Mayanın obisi qismətlərində tekrar olur. Aman ki, nə sizə deyirəm, çünki ola bilsin ki, biraz fərqi ola. 1-2 Bir dana 2-lıq, bir dana 4-lıq. Re, do, re, do, si, la. Müta, bu rel əvvəl relərdə, birinci relərdə simin birin tuturuq. Yəni, biri re, sa, re, bemol səslənir. Biri də do səslənir. Re, do, re, do, si, la, üst, alt, üst, alt, üst, alt. İndi dalcı. Si, do, re. Bir dənə üçlük, bir dənə dörtlük. Si, do, re. Üçlüğün üstünə üst, üst, alt bir zarf vururuq. Sonra do, re, do, re, üst, alt, üst, alt. Müta, bunu da, bundan ki, rikilə də re, lal parmaq vurmalıyıq. Si, do, re, do, re, do, re. Görürsün, si, do, re, do, re, do, re. Bu, bu cümlə. Dalı, si. İndi burada dalısı belə olur. Do, re, do, re, do, do. Üst, alt, üst, alt, üst, üst. Görürsünüz. Do, re, do, re, do, do. Do, re, re, do, re, do, si, la, sol. İki dana dörtlük de. Do, re, re, do. Üst, alt, üst, alt. Yine üst, alt, üst. Kimisi beşlikdir. Re, do, si, la, sol. Üst, alt, üst, alt, üst. Şimdi buradan bir de çalım. La, si, do, re, re, do, si, la, sol. Şimdi burada ne iştirir? Üçlük, üçlük. La, si, do, üst, alt, üst. Alt, üst, üst. Si, la, sol. La, si, do, re, re, do. Si, la, si. Sidə dayanırıq. Altın zavla xum veririk. Bu ki, həman obisi cümlələrdə də, obisi dikələrdə də qurtarmışım. La, si, la, alt, üst, alt. Üst, alt, üst, alt. La, si, la, si, la, si, la, si. Bunu bir dərhədə təkmilini salıram. Aşağı tempo ilə, aşağı sürətlə çalıram ki, rahat götürə bilərsiniz. Thank you.
eləyə bilərsiniz ki, o əlbəttə elə qabaqçı tozihatda da mən o tikrarların izah elədim, tozih verdim. Amma dəqiqin də axirdə çaldım eləyə bilərsiniz ki, o tikrarları axirdəki sonuncu mənim ifamdan da götürəsiniz. Çox sağ olun, arzu edirəm ki, xoşunuz gələ və ləzzət aparasınız. Çox sağ olun.